Acıqabulda toxum sərgi satış yarmarkası keçirilib. Yarmarkada toxum istehsalı və satışı ilə məşğul olan fermerlər məhsullarını nümayiş etdirib. Məqsəd payızlıq əkin ərəfəsində fermerlərin sertifikatlaşmış iqlimə uyğun, keyfiyyətli toxuma əl çatanlığını təmin etməkdir. Kənd Təsərrüfatı Naziri İnam Kərimov bildirib ki, hər il sahələrdən yüksək məhsuldarlıq əldə edən fermerlərin sayı artır. Burada düzgün agrotexniki qulluğa qədər düzgün toxum seçimi də mühüm rol oynayır. Bu cür yarmarkalar fermerlərin keyfiyyətli toxuma əl çatanlığını təmin etməklə yanaşı, toxum bazarının formalaşmasına da müsbət təsir göstərir. Tədbirdə fermerlərə əkin materialı kimi yalnız sertifikatlı toxumdan istifadə etmək, toxum seçimi zamanı torpaq iqlim xüsusiyyətlərini nəzərə almaq, istehsal prosesində agrotexniki qulluq qaydalarına tam şəkildə riayət etmək tövsiyə olunub. Fermerlərin müxtəlif bölgələrdə keçirilən yarmarkalarda iştirakını təmin etmişik, logistik dəstək göstərmişik ki, gəlsinlər, tanış olsunlar və seçim edə bilsinlər. Yarmarkada payızlıq əkinlər ərəfəsində təbii ki, özünüz görə bilərsiniz ki, ən çox taxıl, buğda, arpa sortları nümayiş olunur. Əminliklə demək olar ki, bu il payızlıq əkinlərdə ötən illərə nisbətən sertifikatlı toxumdan yüksək məhsullar verəcək toxum sortlarından istifadə edən fermerlərimizin sayı çox olacaq.